Arsenal'ın bu mövsüm ilk böyük titul şansı. Qarşıda isə komandanın son illərdə ən amansız rəqibi olan Pep Guardiola'nın Manchester City'sidir. Siz kanalımıza abunə olun, biz isə bu möhtəşəm finalın analizinə keçək. Taktiki anlamda bu komandaları başa düşmənizdən öncə gəlin onu qeyd edək ki, bizim gözləntimiz ondan ibarətdir ki, bu Arsenal və Manchester City arasında həm qiyabi, həm də əyani sonuncu duel deyil. Biz elə düşünürük ki, Arsenal bu mövsümü əgər böyük bir katastrofik zədələr epidemiyası və ya kornerlərdən qollar qurumasa, həm də İngiltərə çempionatında 22 illik çempionluq həsrətinə son qoyaraq nəhayət bu titulu qazanacaq. Buna Arsenal bütün böyük metriklərdə layiqdir. Bu oyunun analizə keçməmişdən öncə Arsenalın bu mövsümki korner sevdasından danışmaq istəyirik. Çünki bildiyiniz kimi iki qrup tərəfdar var. Bir tərəf Arsenalı neytral azarkeş kimi sevmir ki, komanda həddindən artıq çox neqativdir. Komanda ancaq kornerlərdən qol vurur və komanda korner ritualı bir qədər qəribə, özünə məxsus və qayda pozuntusunun həndəvərindədir. Digər tərəfdən isə əlbəttə ki, günün sonunda ən həlledici məqam tituldur və titulu qazanmaq üçün qaydalar çərçivəsində nə etmək lazımdırsa, onu da komanda edir və ona görə də komanda haqq qazandırır. Bizim fikrimizcə həqiqət hardasa ortadadır. Çünki Arsenal bir tərəfdən həqiqətən də bu mövsüm kornerlərdən vurduğu qolları pik həddə çatdırıb. Gəlin bir neçə adi statistikaya baxaq və görək ki, Arsenalın standartlardan və mən ümumiyyətlə ölü toplar deyirəm, həm outdur, kornerdir və həm də cərmə zərbələridir. Nə qədər komanda bundan asılıdır və nə qədər bundan faydalanır. İlk öncə gördüyümüz kimi bu mövsüm İngiltərə çempionatında komanda vurduğu qolların 41%-ni məhz ölü toplardan vurulub. Bu da hardasa hər 10 qolun 4-üdür. Digər maraqlı bir statistika ondan ibarətdir ki, Arsenal bu mövsüm çempion olacağı təqdirdə ən çox standartlardan qol vurub çempion olacaq bir komandadır. Bunun antipodu, yəni əksi 2017-18-ci il City idi, hansında ki, demək olar oyun boyu 2 qol təmiz oyundan gəlirdi. Digər maraqlı bir məqam isə, və bu məncə daha vacib statistikadır, ondan ibarətdir ki, Arsenalın bu mövsüm standartlardan vurduğu 15 qol oyunun nəticəsini dəyişib. Yəni, başqa dildə ya heç-heçəni qələbəyə çevirib, ya da məğlubiyyəti heç-heçəyə çevirib. Və bu da əlbəttə ki, fundamental bir üstünlükdür. Biz ona görə düşünürük ki, Arsenal Futbol Klubu Çempionlar Liqasında da ən azı yarım finala qədər və bütün yolda gedə bilər. Lakin iki şərt olmalıdır. Onlardan biri Declan Rice'ın zədələnməməyi, ikinci də kornerdən quraqlığın olmamasıdır. Bunun əsas səbəbi nədir? Niyə Arsenal bu qədər kornerlərdən asılıdır və doğrudanmı Arsenal ancaq oyunu primitivləşdirib kornerləri aparır? Əslində bu həqiqətə uyğun deyil. Çünki o biri yandan top komandalara məxsus olan bir neçə metrikdə Arsenala məxsusdur. Birinci olaraq ən çox qol vuran komanda Arsenaldır. Digər tərəfdən ən çox qol epizodu, yəni XG dilində desək, XG yaradan komanda Arsenaldır. Üçüncü tərəfdən çox vacib bir metrik var ki, topu rəqibin meydanından 1/3-də qazanmaq, rəqibdən qazanmaq elementi var. Bunda da Arsenal İngiltərədə birinci yerdədir. Lakin problem nədədir ki, Arteta bir qədər özünü sığortalayaraq central penetration, yəni mərkəzdən girməyin yerinə oyunu cinahlara aparır. Yəni konkret olaraq korner xəttinə korner qazanmaq bir niyyəti yoxdur. Sadəcə həm komanda çox vaxtı bu zonada keçirir. Baxın, gördüyünüz bu zonlarda həm də cinahlara oyun yükləndiyindən əlbəttə ki, təbii olaraq top ya out'a ya da kornerə çıxır. Yenə də bunun əsas səbəbi əlbəttə ki, Arsenalın uzun müddət böyük titulsuz olmasıdır. Biz əminik ki, Arsenal bu mövsüm həmin o yükü öz çiyinlərindən götürəcəyi təqdirdə, yəni ən azı bunun üçün İngiltərə çempionatını qazanmaq lazımdır və idealda həm də buna Çempionlar Liqasında əlavə etmək pis olmaz. Bundan sonra Arsenal bir qədər daha açıq, daha sərbəst futboluna geri qayıdacaq. Çünki bu elementlə əlbəttə ki, o qədər də uzağa getmək olmaz. Çünki korner bir tərəfdən artıq elmləşib, xüsusilə Nikola Joverin sayəsində. Amma digər tərəfdən Arteta'nın əlində olan instrumentlər, yəni oyunçuların verdiyi özəlliklər kifayət qədər zəngindir ki, komanda heyətdə kifayət qədər güclüdür ki, fərqli metodla da rəqibləri sıxa bilsin. Manchester City ilə oyuna gəldikdə isə bu maçın azacıq favoritini Arsenal göstərmək olar. Çünki Arsenal öz sabit industrial formasındadır. Yəni komanda bütün oyun elementlərində öz normasının altına düşmür. Digər tərəfdən isə rəqib çox qeyri-sabit olan, hələ də ruh axtarışında olan və getdikcə daha az Pep Guardiola komandasına oxşamağa başlayan Manchester City'dir. Pep Guardiola'nın özəlliklərindən biri nədir? Arsenalın əlbəttə ki, taktiki geciklərini biz çox yaxşı bilirik. Yenə də adətin olduğu kimi biz əminik ki,
baxmayaraq ki, bu mövsüm həmin o möhtəşəm formasında deyil. Bukayo Saka əsas sağ vinger olacaq, əsas heyətdə meydana çıxacaq və əlbəttə ki, Arsenalın əsas yüklənməsi məhz Sakanın mövqeyində olacaq və sol cinahda da Arsenalda Leandro Trossardla və ya Martinelli adətən birə-birlərə saxlanılır və ya hücumun ikinci dalğasında hücuma qoşulurlar. Üstəlik, hücumun sivri ucunda kimin olması da çox maraqlıdır. Əgər Gyökeres olarsa, onda Arsenal fiziki oyuna məhz gəlmə meydançasında üstünlük verəcək. Amma City-nin müdafiəsini bir qədər xaosa salmaq üçün, məsəl üçün zədədən geri qayıtmış Kai Havertz-də və ya Gabriel Jesus da maraqlı variant olardı və bizim fikrimcə o daha təhlükəli variant olacaq. City-nin özünə gəldikdə, Pepin City üzərində eksperimentləri hələ də davam edir. Hələ də bunlara uğurlu demək olmaz. Komanda bu dəfə 4-4-2 taktikası ilə bəzi hallarda topla rəftar edir və burada da City-nin orta sahə forması bir növ diamond, yəni brilyanta oxşayır. Bunda mahiyyəti əsas nədən ibarətdir? Pepin dediyinə görə o bunu edir ki, komandanı maksimal cilalasın. Çünki build-up baş verdiyi halda həm Mateus Nunes və biz əminik ki, bu maçda Real Madridlə Vinicius'a görə etdiyi adaptasiyanı Pep daha etməyəcək. Burada Mateus Nunes, burada isə Nick O'Reilly çıxa bilər və bu iki futbolçu adətən cinah genişliyinə görə məsuliyyət daşıyacaq. City-nin əsas hücum kanalı əlbəttə ki, soldan olacaq. Amma ortada çox maraqlı bir balans olacaq ki, hansı ki, hələ bu ölçüdə də işləmir. Çünki bunun səbəbi nədən ibarətdir? Pep bir tərəfdən demişdi ki, onun Şerki, Doku və Haalandı eyni zamanda meydana buraxmaq lüksü yoxdur. Çünki bu zaman komanda həddindən artıq çox qeyri-balanslaşır və qeyri-balansda əlbəttə komanda daha çox ziyan vurur. Nəzərə alsaq ki, Pep özü də manyakal, dogmatik bir məşqçidir. Ona görə bu onun maraqlarına ziddir. Ona görə də biz fikirləşirik ki, çox güman ki, Şerki ehtiyatda qalacaq. İkinci hissəyə əgər oyuna müdaxilə etmək müsbət mənada lazım olacağı təqdirdə meydana girə bilər. Amma bu formasiyanın problemi odur ki, adətən topu komanda itirən kimi Rodri tək qalır və Rodridə hardasa əgər biz sürətinə görə sürətli dayaq yarım müdafiəçisi Casemiro və texnika və intellektinə görə Busquetsi etalon götürsək, burada bütün o orta sahə oyuncularını kompensasiya etmək üçün ideal lazım olan bir futbolçu, harasa Casemiro'nun sürətində olan dayaq müdafiəçisi də Rodri'də o sürət heç vaxt olmayıb və hələ də adam təzə-təzədən gəldiyinə görə bunu çatdırmır və bunu biz həm çempionat oyunlarında, həm də Real Madrid Çempionlar Liqasının hər iki oyununda, hətta Galatasarayla da bunun işaretləri görünürdü. Ona görə bizim düşüncəmiz odur ki, Pep bu dəfə daha konservativ oynayacaq. Bəlkə Reinders'i Rodri'nin yanında oynatdı. Daha müdafiə meyilli planda komanda olacaq. Digər yandan ənənəvi olaraq City-nin əsas hücumçusu olan Erling Haaland mövsümün ikinci hissəsini iflasa uğrayır. Xatırladaq ki, adam 2026-cı ildə yalnız ikinci dəfə fərqlənə bildi Real Madrid Çempionlar Liqasının cavab görüşündə. Biz bu formanın davam edəcəyini də düşünürük. Çünki Haaland artıq üçüncü mövsümdür ki, belə performans göstərir. Xüsusilə son 2 ildə bu daha çox çılpaqlıqla gözə çarpır. Üçüncü səbəb, niyə görə biz düşünürük ki, City daha az Pep Guardiola komandasıdır və maraqlı olardı ki, bu transferin tarixçəsinə baxmaq Donnarummadır. Çünki sizlərdən də bəziləriniz çox maraqlı soruşdunuz ki, Donnarummadan nə əcəb Real Madrid ilə maçda birinci oyunda, xüsusilə ilk 2 qolda belə kobud səhv elədi. Amma Donnarumma sevlərin sayına görə ötən mövsüm Fransa çempionatında top 5-likdə deyildi. Yəni adam çox qeyri-sabit qapıcıdır və adam çıxışlarda həddindən artıq kobud səhvlərə yol verir. City bu mövsüm Donnarumma qapıda olduğu təqdirdə kornerlərdən 9 qol buraxıb. Son 2 mövsümdə, yəni bundan əvvəlki 2 mövsüm birləşdirsək və Stefan Ortega ilə Edersonu bir yerdə bütün oyunları nəzərə alsaq, son 2 mövsümdə komanda cəmi 8 qol buraxmışdı kornerlərdən. Bu da Donnarummanın çıxışlarda nə qədər bərbad oynadığını göstərir. Digər tərəfdən əlbəttə ki, Edersonun komandaya verdiyi özəllik ötən mövsüm bunu Crystal Palace'ın baş məşqçisi Glasner demişdi. Bu nədən ibarətdir? Ederson ötən mövsüm 4 assistlə fərqlənmişdi. Onlardan biri məsəl üçün Chelsea ilə Haaland'a edilən qol pası idi. Lakin bu mahiyyət nədən ibarətdir? Həmin qol paslarından biri də Crystal Palace oyuna gəlmişdi. Oyundan sonra Glasner bildirmişdi ki, adamlar Edersona qarşı xüsusi oynayırlar və ya onu tutmaq və ya tutmamaqla bağlı çox böyük bir dilemada qalırlar. Çünki bir qapıcı ki, nəinki ayaqlarıyla yaxşı oynayır, ayaqlarıyla qol pası verə bilirsə, bu bəzi hallarda öldürücü güc ola bilir. Donnarumma isə təzyiq altında ayaqlarıyla o qədər də yaxşı oynamır. Ümumiyyətlə City Donnarummaya adaptasiya etmək üçün dəfələrlə olur ki, Bernardo Silva ilə Rodri arxaya gələrək iki mərkəz müdafiəçisinin yerinə yer alıb topun ilk fazasında Donnarumma oynamaqdansa, yəni qapıçının oynamağındansa onlar ilk fazanı işə salırlar və bu da City'nin artıq 2 oyunçu itirməyinə gətirib çıxarır.
City-nin krizisi ötən mövsüm qədər şişirdilmiş şəkildə olmasa da yenə də davam edir. Düzdür, buna krizis demək olmaz, amma hər halda bu daha çox böyümə və transformasiya dövrüdür. Biz bilmirik ki, Pep Guardiola bu transformasiyanın sonuna qədər qalacaq, yəni kontraktını gələn ilə qədər uzadıb, yoxsa işi yarımçıl qoyub bu il çıxıb gedəcək. Amma uzun sözün qısası ondan ibarətdir ki, bu Arsenalı hansı ki çox sabitdir, hansı ki Pepin komandalarına qarşı çox effektiv oyun modelinə və formasiyaya malikdir, bir qədər favorit edir və çox vacibdir ki, Arsenal məhz bu mövsümdə olan titullara gedən yolu Liqa Kubokundan qoysun. Çünki nəzərə alsaq ki, komandalar arasında faktiki xal fərqi çempionatda 9, itirilmiş xallara görə isə 6-dır və şəxsi görüş Etihadda olacaq. Bu maçdakı qələbə Arsenala həm özü baxımından, həm də City-ni bir qədər də sarsıtmaq baxımından daha böyük bir X faktor, bir növ psixoloji üstünlük verəcək. Ona görə də bizim düşüncəmiz ondan ibarətdir ki, bu maç çox qapalı, praqmatik bir oyun olacaq. Hansında ki, Arsenal öz favoritliyindən istifadə edib kuboku qazanmalıdır. Siz necə düşünürsünüz? Maçdan hansı komanda qalib ayrılacaq və bizim bu oyunda maraqlı, belə nəfəskəsici maç izləmək şansımız varmı? Fikirlərinizi şərhlər bölməsində bildirməyi unutmayın. Videonu bəyəndinizsə like düyməsini sıxıb kanalımıza abunə olun ki, növbəti belə videoları buraxmayasınız.